Əziz dəyərli izləyicilər, kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Çalışıram ki, sizin üçün Azərbaycanda bahalı nömrəli, bahalı maşınları təqdim edeyim. Yəqin ki, bəyənərsiniz və videonu like edərsiniz, kanala da abunə olarsınız. Öncədən hər birinizə təşəkkür edirəm. Həqiqətən də bu nömrələrin yüksək qiyməti var. Belə zerkalı nömrələr adətən Nivaların üstündə də görmək olur. Bəzən 07, 06 üstündə də görmək olur. Amma məncə xarici maşınlara daha çox yaraşır bu nömrələr.